Bugün Bakı Apellyasiya Məhkəməsində Tovuz rayonunun Dondar Quşçu kəndində qətlə yetirilən 10 yaşlı Nərmin Quliyevanın qətlində təqsirləndirilən kənd sakini İlkin Süleymanovun barəsində seçilmiş həbs qət imkan tədbirinin uzadılmasından apellyasiya şikayətinə baxılıb. Apellyasiya Məhkəməsindən sonra İlkin Süleymanovun vəkili Əli Babarızayev məhkəmə barəsində danışıb. O bildirib ki, Bakı Apellyasiya Məhkəməsində hakim Faiq Qasımovun sədrliyi ilə keçirilən prosesdə şikayət təmin olunmayıb. Nəsimi rayon məhkəməsinin qərarı dəyişdirilmədən saxlanılıb. Ümumiyyətlə, özü özlüyündə bir cinayət hadisəsi düz mürəkkəb bir hadisədir. Körpə bir uşağının anasızasına qətlə yetirilməsindən burada söhbət gedir. Bu mürəkkəb bir məsələdir, mürəkkəb bir hadisədir, ağrıcı bir hadisədir. Amma söhbət ondan gedir ki, bu İlkin Süleymanova münasibətdə hansı mürəkkəblik var burada? Artıq təqribən 8-9 aydır istintaq davam edir. Bir 7 ay qədərdir təqribən İlkin Süleymanov həbsdədir. Bu müddət ərzində onun barəsində, onun əleyhinə olan bir dənə də ortalarda mövcudə sübut mövcud deyil. Yəni, indiyə qədər heç bir sübut mövcud deyilsə, heç bir sübut aşkar olunmuyorsa, əlavə axtarış üçün də bir əsaslar yoxsa, nəyə görə müddət uzadılmalı? Ona görə biz bundan razılaşmamışdıq və dəlillərimizdə də ətraflı şəkildə, apeliyyə şikayətimizdə qeyd eləmişdik. Təəssüflər olsun ki, nəzərə alınmadı, şikayətimiz təmin olunmadı. Biz hesab edirik ki, İlkin Süleymanova münasibətdə, artıq zəruri ola biləcək bütün istintaq hərəkətləri aparılır. Yəni artıq elə bir şübhəli bir məqam, şübhəli bir məsələ qaldırır ki, lazım olan bütün hər şey araşdırılır və onun bu işdə təqsirli olmadığını artıq bu sübutların müstəsnə tapılır. Apellyasiya məhkəməsi sonuncu instansiyadır. Bu işdə Ali Məhkəməsinin məhkəmənin müzakirəsi çıxarılmış. Və ondan sonra artıq biz Avropa Məhkəməsinə müraciət edirik, qanun dəyişdirilir. Biz artıq onun müraciəti biləmişik, biləmişik. İşgəncə faktı ilə bağlı bizim yerli məhkəmənin qərarlarını Avropa Məhkəməsinə müraciət edirik. Avropa Məhkəməsinin icraatını qaldırmış. İlkin, biz bugünə qədər İlkinlə heç bir əlaqə yarada bilməmişik, heç bir görüş olmayıb. 6 yanvarda İlkin həbs olunub. Hadisə baş verən gün polis bölməsinə aparılıb və bir daha buraxılmayıb və o gündən həbs olunub. Və İlkinlə bu günə qədər heç bir görüş keçirilməyib. Onunla ancaq vəkillər vasitəsilə əlaqə saxlamışıq və İlkin də vəkillər vasitəsilə bizə məlumat çatdırıb ki, bu məsələdə özünü heç bir təqsirli bilmir. Bu məsələ ilə əlaqədar onun heç bir bağlılığı yoxdur. Bu cinayəti onun etməsi qeyri-mümkündür. Və bundan əlavə də ki, bugünə qədər, 6 yanvardan bugünə qədər təqribən 7 ay müddət keçib, İlkinin təqsirli olunması, bu cinayəti törətməsinə dair istintaq qurğunun əlində bu günləri heç bir mötəbər dəlil və sübut yoxdur. Orta olan sübutlar da, faktlar da onu deməyə bizə əsas verir ki, əsas məqsələ ondadır ki, bu cinayəti törədən şəxslər çox ciddi şəkildə qorunur. Və bunu qorumaq məqsədi ilə onların yaşayışının rahat şəkildə həyatının davam edilməsi üçün günahsız bir insanı tutaraq bu cinayət işinə xitam vermək məqsədi güdülür. Biz belə düşünürük. İlkinə döyərək işgəncə altında ifadə alıblar ki, yalan ifadə alıblar ki, İlkin güya Nərmin balamızı 6 yanvar 19:00 radələrində həyata indirərək başına daş parçası da vurmaq öldürmüşdür. Sonra onun əlini qolunu bağlayaraq un torbasına qoyub aparmışdı, atmışdı həyətə və yandırmışdı. Amma bütün hər kəsə məlumdur ki, və mətbuatdan da bilirik ki, hətta belə deyək, ATV kanalında Zahir Baxşəliyev verişində, Zahir Baxşəliyev dönə-dönə dedi ki, bu ekspertizanın rəsmi məlumatıdır. Orada da qeyd olunmuşdur ki, Nərmin balamız 6-sında yox, 7-sində səfərlənməsi elan olmuşdu, 6-sından 4-5 gün əvvəl öldürülmüşdü. İndi bir ana fikir verir. İlkin deyir ki, mən 6-sında öldürmüşəm, amma rəsmi ekspertizə deyir ki, ondan 4-5 gün əvvəl öldürülür. Buradan belə çıxır ki, İlkin yalan danışır. Bir insan öz əleyinə nəyə görə yalan danışmalıdır? Deməli, bunu yalan danışmağa məcbur ediblər. Bu çox ciddi faktdır, bu araşdırılmalıdır. Fikrinizcə, əsl cinayətkarı qoruyan şəxslər var mı? Yəni, elə bir bizim fikrimizcə əlbəttə ki, proseslər onu göstərir. Proseslər onu göstərir. Yəni biz gözümüzlə görməmişik, bilmirik, amma bütün proseslər onu deməyə əsas verir ki, bəli, bu belədir. Çünki olan faktlar gizlədilir, olan faktlar məhv edilməyə çalışılır və ipucuları yox olunmağa çalışır. İndi siz təsəvvür edin, axırıncı dəfə biz mətbuata əmin gedib məlumat verdik ki, bəzi məlumatları ötürdülər. Mətbuat vasitəsindən
insanlara. Halbuki o məlumatlar, deyilən məlumatlar, faktlar biz tərəfindən verilən faktlar deyil. Halbuki o məlumatlar haqqında da bizə çox ciddi yerlərdə məlumatlar gəlmişdi. Amma o bizdən öncə də bu mətbuatda yayılmışdı ki, bu proseslər, biz verdiyimiz məlumatlar mətbuatda yayılmışdı ki, bu qızın zorakılıqla məruz qalması barəsində, onun hamilə olması barəsində, siz də yəqin ki, məlumatlısınız. Altısında da ki, ilk dəfə ekspertizə belə bir rəy verdi ki, qızın dırnaqlarının tutulması ona dəlalət edir ki, bu qız zorlanıb, zorakılıq olub, bu mətbuatda da yayılıb. Ondan sonra başqa hansısa bir YouTube kanalların birində bu qızın hamilə olması barəsində məlumat yayıldı. Biz də sadəcə olaraq bir zərər çəkən tərəf kimi, biz zərər çəkən tərəfdir orqanda. Bu məsələnin araşdırılmasını bu mühafizə orqanlarının qarşısında qoyduq və bundan sonra da bizə çox ağır şəkildə belə deyək, təzqiqlər oldu ki, siz bu ifadələrini niyə səsləndirirsiniz? Birincisi, bu ifadələri biz səsləndirmirik. Bizdən öncə bu mətbuatda, yəqin ki, onlar fikir veriblər, mətbuatda bu ifadələr səsləndir. Sadəcə olaraq, təkrar olaraq biz onlardan tələb edirik ki, bu işdə biraz məsuliyyətli olun. Amma onlar isə bu işdə məsuliyyətli olub, bu haqqı araşdırmaq əvəzinə bizə təzyiq edirlər, bizi susmağa vadar edirlər, deyirlər siz susun, siz hətta deyirlər ki, siz yalan informasiya yayırsınız. Bunu biz yaymamışıq. Bunun bizdən öncə mətbuatda yayılıb və bu araşdırılması tələb olunan məsələdir. Biz sadəcə olaraq tələb edirik ki, bu məsələlər ortaya çıxıbsa, bunlar mütləq araşdırılsın. Hətta bizim əlimizdə də bu gündə yetərincə faktlar var ki, biz onları səsləndirmirik. Biz müəyyən məqamlar gözləyirik və biz çalışırıq ki, aliyyatı olan yüksək vəzifəli şəxslərlə görüşək ki, məlumatlarımızı onlara ötürək ki, bizim məlumatlarımız məhv edilməsin. Biz əlimizdə çox ciddi faktlar var. Biz sadəcə olaraq gözləməyimizin əsas məqsədi nədir ki, o faktlar bizi lazım gəldikcə verəcəyik və vermişik və bugündən belə də verəcəyik. Əsas məqsədimiz odur ki, bizim qohumumuz bu məsələdə cinayət əlaqəsi yoxdur və biz həmin insanlara deyirik ki, bizim yaxınımızı, qohumumuzu bu işdə heç bir əlaqəsi olmayan İlkin Süleymanov azadlığa buraxın. Və bizi vadar eləməyin ki, biz belə deyək, yalnız olan başqa faktlar da ortaya qoyulur. Hansı ki, o faktlar bugünə kimi deyilib və indən belə də biz yüksək vəzifəli şəxslərə müraciət eləmişik və eləyəcəyik də ki, o şəxslərlə görüşək, əlimizdəki olan faktları o insanlara ötürür.